Qəribə olsa da türklərin şərqdən, Xəzərin şərqindən, yəni Orta Asiyadan, Sibir Altay ərazisindən gəldiyini iddia edən ondan çox alim türklər üçün fərqli ərazini göstərmişdi. Gəlin bəzilərinin adını çəkim. Menges qeyd edir ki, türklər Şərqi Asiyada yaşamışdı. Yəni onların ilk ata yurdu Şərqi Asiyadır. Parker isə Manzuriya ilə Monqolistanın cənub ərazisini türklərin ilk ata yurdu kimi göstərir. Tomçek Baykal gölünün şərqini, Qax Baykal ilə Qobi çölü ərazisini, Radulov, Leget kimi alimlər Altayın şərqini. Həmin alimlərin adını çəkmədən istəyirəm sürətli keçə bu hissəni. Digər bir alim Altayın şərqini, digər bir alim Altay Qırğız bozqırları, digər bir alim Tanrı dağları, digər bir alim Tian Şan bölgəsini, digər bir alim Altay Ural dağları ilə Aral gölü arasını, digər bir alim Ural Altay arasını, digər bir alim uzaq şərq Manzuriya ərazisini, digər bir alim Amur çayı ərazisini, başqa biri Baykal gölünün cənub qərbini, digər biri Qazaxıstanı, digər biri Tian Şan ərazisini, digər biri İrtiş Ural arasını, digər bir alim isə Popper Orta Asiyanı türklərin ilk ata yurdu olaraq göstərib. İndi düşünün, bir türk eyni anda fərqli ondan çox ata yurduna malik ola bilərmi? Təbii ki, bu alimlər qismən haqlıdır. Hansı mənada haqlıdır? Bu alimlər fərqli türklərin ikincil ata yurtlarını tapıb müəyyənləşdiribdir. İndi düşünün, böyük bir coğrafiyada fərqli ondan çox ikincil ata yurt var, amma türklər Xəzərin qərb tərəfində yaşaya bilməz, bura onların ilk ata yurdu ola bilməz. Firidun Cəlilov isə Urmi nəzəriyyəsində göstərir ki, türklərin ilk ata yurdu Urmi gölü ətrafında olmuşdu və onlar təxminən eramızdan əvvəl 5-ci, 4-cü minillikdən Xəzər dənizi, Qara dəniz, Ağ dəniz, Qırmızı dəniz dairəsində ətrafa yayılmışdı və daha sonra 4-cü, 2-ci minillikdə bu ərazilərə Proto-Hind-Avropalıların, Proto-Qafqaz dillərin, Proto-Hami Samilərin əcdadının gəlməsi ilə onlar mərkəzə doğru sıxışmış və buradan 4-cü, 2-ci minillikdə şərqə qərbə köçlər etmişdir. Lakin artıq qeyd etdiyim kimi tarixçilər nə iddia edir? Tarixçilər iddia edir ki, yox, türklər Xəzərin qərb tərəfində yaşamayıb, Xəzərin şərq tərəfi onların ilk ata yurdudur.